Milliy Hidrometeorologiya Xidmətinin məlumatına görə, oktyabr ayında havanın orta aylıq temperaturunun iqlim normasına yaxın olacağı gözlənilir. Aylıq yağışın miqdarı əsasən iqlim normasına yaxın, bəzi yerlərdə isə bir qədər çox olacaq. Bakıda və Abşeron yarımadasında havanın orta aylıq temperaturunun 15-17 dərəcə isti olacağı gözlənilir ki, bu da iqlim normasına yaxındır. Gecələr havanın temperaturu 11-16, gündüzlər 17-22, bəzi günlərdə 25 dərəcə isti olacağı gözlənilir. Aylıq yağışlıq təminatı miqdarı ilin normasına yaxın. Bəzi yerlərdə isə bir qədər çox olacaq. Naxtova Muxtar Respublikasında havanın orta aylıq temperaturunun 13-16 dərəcə istili olacağı gözlənilir ki, bu da iqlim norması daxilindədir. Gecələr havanın temperaturu 8-13, gündüzlər 18-23. Bəzi günlərdə 26-28 dərəcə istili olacağı gözlənilir. Aylıq yağışlıq təminatı miqdarı ilin normasına yaxın. Bəzi yerlərdə isə bir qədər çox olacaq. Şərqi Zəngəzur və Qaraqayaq bölgəsində havanın orta aylıq temperaturunun 9-12 dərəcə isti olacağı gözlənilir ki, bu da iqlim norması daxilindədir. Gecələr havanın temperaturu 3-8 isti, gündüzlər 9-14. Dağlıq ərazilərdə gecə 3-8 şaxda, gündüz 1 dərəcə şaxdadan 4 dərəcəyə belə isti olacağı gözlənilir. Aylıq yağışların miqdarı iqlim normasına yaxın, bəzi yerlərdə isə bir qədər çox olacaq. Qazaqgəncə zonasında havanın orta aylıq temperaturunun 14-16 dərəcə isti olacağı gözlənilir ki, bu da iqlim normasına yaxındır. Gecələr havanın temperaturu 9-14, gündüzlər 16-21 dərəcə isti olacağı gözlənilir. Aylıq yağışlanma miqdarı iqlim normasına yaxın, bəzi yerlərdə isə normadan bir qədər çox olacaq. Malakan şəhər zonasında havanın orta aylıq temperaturunun 11-14 dərəcə isti olacağı gözlənilir ki, bu da iqlim normasına yaxındır. Gecələr havanın temperaturu 5-10 isti, gündüzlər 13-18. Bəzi günlərdə 20 dərəcə isti, dağlarda gecə 1-5 isti. Bəzi günlərdə 2-6 uşaqlıqda, gündüz 5-8 isti olacağı gözlənilir. Aylıq yağışlanma miqdarı ilin normasına yaxın, bəzi yerlərdə isə 1-2 dəfə çox olacaq. Mərkəzi Aran zonasında havanın orta aylıq temperaturunun 15-17 dərəcə isti olacağı gözlənilir ki, bu da ilin norması daxilindədir. Gecələr havanın temperaturu 11-16, gündüzlər 17-22, bəzi günlərdə 25 dərəcə isti olacağı gözlənilir. Aylıq yağışlıq miqdarı ilin normasına yaxın, bəzi yerlərdə isə dil gedər çox olacaq. Şəngəran-Astara zonasında havanın orta aylıq temperaturunun 11-16 dərəcə isti olacağı gözlənilir ki, bu da ilin norması daxilindədir. Gecələr havanın temperaturu 10-15, gündüz 17-22 isti, bəzi günlərdə 25 dərəcə isti, dağlarda gecə 3-7, gündüzlər 7-12 dərəcə isti olacaq. Aylıq yağıntının miqdarı ilkin normasına yaxın. Bəzi yerlərdə isə bir dərəcə çox olacaq.